Türkiyənin Enerji və Təbii Sərvətlər naziri Alparslan Bayraqdar Azərbaycanla yeni təbii qaz təchizatı ilə bağlı razılıq əldə olunduğunu açıqlayıb. Yanavaz.com xəbər verir ki, Bayraqdar Kanal 7 televiziyasında Türkiyənin enerji vizyonu ilə bağlı çıxışı zamanı razılaşmanın detallarını bölüşüb. Nazir bildirib ki, ümumi həcmi 33 milyard kubmetr olan bu razılaşma çərçivəsində qaz tədarükü 2029-cu ildən başlayaraq və 15 il müddətinə davam edəcək. Onun sözlərinə görə razılaşmaya əsasən Azərbaycanın Abşeron yatağında illik 2,25 milyard kubmetr qazın Türkiyəyə çatdırılmasını nəzərdə tutur. Müqavilə 2040-cı ilə qədər qüvvədə olacaq və ümumilikdə 33 milyard kubmetr qaz tədarükünü əhatə edəcək. Bayraqdar qeyd edib ki, danışıqlar cümə günü yekunlaşıb və imzalanma prosesi qısa müddətdə tamamlanacaq. O əlavə edib ki, qaz Azərbaycandan Xəzər dənizi vasitəsilə boru kəməri ilə Türkiyəyə nəql olunacaq və bu ölkə üçün uzunmüddətli və əlverişli tədarük mənbəyi olacaq.